Hoş geldiniz. Hoş bulduk. Bizden bir selamlayıram. Çok şadam ki siz gelmişsiniz. Ölkəmiz üçün bu çətin bir dönəmdə sizin gəlişiniz xüsusi məna daşıyır. Bu bir daha Türkiyənin Azərbaycana göstərdiyi qardaşlıq münasibətinin təzəhürüdür. Həmrəyliyin, dayanışmanın təzəhürüdür. Biz bu hadisələr baş verəndən dərhal Türkiyənin dəstəyini hiss etdik. Bugün də hiss edirik. Əziz qardaşım, hörmətli Cumhurbaşqanı çox olumlu və çox net açıqlamalar vermişdir və bu açıqlamalar Azərbaycan xalqını çox məmnun etdi və bütün dünyaya göstərdi ki, Türkiyə-Azərbaycan birliyi sarsılmazdır və ağır günlərdə biz bir-birimizin yanındayıq. Və mən bunu demişdim bir kaç dəfə, bir də demək istəyirəm ki, əgər bu açıq bir mövqe göstərilməsəydi, bugün başqa qüvvələr bu işlərə qarışa bilərdi. Zaten Ermənistanın məqsədi bundan ibarətdir. Onlar bu münaqişənin coğrafiyasını genişləndirmək istəyirlər və çox yanlış yoldadılar. Çünki görürlər ki, tək başına bizim qarşımızda duruş gətirə bilmirlər. Döyüş meydanında biz onları məğlub edirik. Hər gün çox gözəl xəbərlər gəlir cəbhədən. Bugün səhər mən yeni köylərin azad edilməsi haqqında məlumat vermişəm. Və Azərbaycan ordusu zəfər marşındadır və bütün qarşımızda duran vəzifələr, görevlər yerinə yetirilir. Türkiyə dövlətinin və xalqının dəstəyi xüsusi önəm daşıyır. Türkiyə və Azərbaycan dünya çapında bir-birinə ən yaxın olan ölkələrdir və dünya çapında Türkiyə-Azərbaycan qədər bir-birinə yaxın ikinci ölkə tapmaq mümkün deyil. Və hər zaman bir-birimizin yanındayıq. Bundan sonra da belə olacaq. Həm Türkiyə Böyük Millət Məclisinin açıqlamaları, sizin hörmətli cənab sədr açıqlamalarınız, bakanların açıqlamaları, Türkiyədən mənə gələn adi vətəndaşların məktubları böyük həmrəylik və dayanışma təzəhürüdür. Bir də sizə təşəkkürümü bildirirəm. Bu mövqeyə görə, qardaşlıq mövqeyinə görə gəldiyiniz üçün və əminəm ki, səfəriniz bizim qardaşlıq əlaqələrimizin tarixində yeni gözəl səhifə olacaqdır. Xoş gəlmişsiniz.